Günümüzün çeşkası bax bu maşındır. Günümüzün çeşkası, bugünün çeşkası bax budur. O etibarlılıqda, o praktiklikdə, o bərklikdə və dağılmazlıqda. Həmişə sizə deyirəm, dörd gözün bugünkü əvəzi Fusiondur. O dörd gözün əvəzidir. Çeşkanın əvəzi isə bax bu maşındır. Kia Forte, Kia Cerato, K3 necə istəyirsiniz sizin üçün elə də səsləndirim. İndi burada təbii ki standartlar dəyişir, bazarlar dəyişir, ona görə də adlar dəyişir. 2019 model 2 Dodge motor və Amerikanka. Bal. Rəng yaş asfalt, özdə zərri. Buna baxın. İdeal da ideal. Simfoniya, teatr, kino. Və bu maşının əlbəttə ki, bir minus tərəfi yoxdur ki, ondan danışım sizə. Deyim ki, bu məsələ məsələn bu maşında çatışmazlıqdır. Yoxdur. Yoxdur qardaşım, yoxdur. Dəfələrlə demişəm. Yəni bu maşının neqativ tərəfi yoxdur. Və bu avtomobilin əlbəttə ki, ilkin ödənişi var. Neqativ tərəfi yoxdur, amma ilkin ödənişi var, o plusdur. 8400 manat. Bir daha deyirəm, 2019 model Dodge motor, 2 motor və hamının axtardığı həmin o maşın. Bu maşından da əlbəttə ki, zəmanət veriləcək. Baxmayaraq ki, o avtomobil ikinci əl avtomobildir. Əlbəttə ki, bu imkanları sizə Avto Express Baku yaradır. 055 411 97 97 055 413 97 97.